Dəmir metal membranı çürüdüb məhv edir 1-2 ildən sonra. Ancaq hansı hallarda? Yaşayış başlayandan sonra. Nə qədər ki yaşayış başlamayıbdı, o onu çürütməyəcək. Artıq ki yaşayış başladı, orada tərləmə hadisəsi baş verdi, artıq 1-2 ildən sonra, qısa bir müddətdən sonra çürüyəcək. Tikinti təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.